Gördüyü, hörmətli tamaşaçılar, milli mənsubiyyətlərinin rəngi, fiziki quvvə, maddi durum və sər göstəricilər bir insanın digərindən üstün olmasını saymağa əsas verə bilməz. Bizi yaradan Allah buyurub ki, insanlar Tanrı qarşısında eynidir. Onları bir-birindən fərqləndirən cəhət isə yalnız təqvalları, yəni Allahın buyurduqlarını əməl etmələridir. Bu çox önəmli bir xatırlatma idi. Norveç və Azərbaycan Bir-birindən minlərlə kilometr məsafətə yerləşən iki ölkə. Bu ölkələrdə yaşayan insanların dilləri, ənənələri, mədəniyyətləri fərqli olsa da, onların hamısı Tək Allahın yaratdığı varlıqlardır. İnsandırlar. İnsanlıq isə beynəlmirlə onlayışdır. Uzaq Norveçdə insanlar bir sınağa çəkiblər. Görsünlər sərt iqlim, şaxtalı boranlı hava onların qəlbini sərtləşdirməyib ki, buza döndərməyib ki, Avtobus dayanacağında soyuqdan tir tirəsən uşağa ətrafdakıların reaksiyası necə olacaq? Nəticədə ki belə olub. Ya. Ya. Bu da. Görə bilirdiniz? Ya. Tusen takk. Hvilken klasse var det du, skole er det du gikk på? Rønberg. Rønberg. Vi er fra Moss. Biz də buna oxşar səhnəni Azərbaycan da canlanddırmaq qərarına gəldik. Maraqlı idi. Bəs Bakı sakinləri dayanacaqda üşüyən məsum baxışlı uşağa hansı münasibət bəsləyəcəklər? Beləliklə də nəzərdə tutduqlarımızı reallaşdırdıq. 11 yaşlı Fuadı göləncəsindən məhrum edərək dayanacaqda yalniz buraxdıq və ürəyi yuxa insanları gözləməyə başladılar. Bu ürəyi yuxa insanlarla donan uşaq arasında mümkün dialoqu tamaşaçılara çatdırmaq üçün Hətta Fuadı kiçik mikrofonla da təchiz etdik. Qeyd edək ki, hava kifayət qədər soyuq idi. Termometr müsbət 3 dərəcəni göstərirdi. Sərt külək isə adamın lapelliklərini işləyirdi. Vaxt gedir, biz gözləyirdik. Gənc dostumuz artıq əməlli başda donmuşdu. İş hətta o yerə çatdı ki, Fuad ipotetik dırnaqarası xilasçılarına müraciət etməyə başladı. Bizə onlar çalır. Bizə onlar çalır. Bizə onlar çalır. Onlar isə bu uşağın ətrafında dolaşır, sanki onu görmürdülər. İsfüadı əməli başda risk atmış oldu. Belə getsə, o xəstələnə bilərdi. Odur ki, bir qədər fasilə vermək qərarına gəldik. İsti çay, şokolad və Fuad yenə də posta idi. O da, biz də gözləyirdik. Amma nədənsə potensial xilasgarlar gəlmirdi ki, gəlmirdi. Heç yüzümüzü, üzümüzə baxan olmadı. Avtomobildə ələşən çəkiliş qrupumuzun üzvü İslam mütəfəkkirlərindən birinin dediyi sözləri xatırladı. Avropaya getdim, müsəlman görmədim, amma İslam gördüm. Şərqə döndüm, soxlu müsəlman gördüm, fəqət İslam görmədim. Xeyli gözlədik. Bu anların hamısını nümayiş etdirsək, darıxdırıcı olar. Amma təəssüf ki, dayanacaqda həqiqətən üşüyən gənc dostumuza Bir diqqət yetirən olmadı. Çəkilişləri sonsuza qədər davam etdirə bilməzdik. Fuada daha zülm etmək də Allahsızlıq olardı. Odur ki, çəkilişləri dayandırdıq. Düşüyorum buna düş ver ellerini. Düşü Üşüyorum... Bəla, necədir alə şarfsiz. Kimvarsa deyəcək ki, bura Norveç deyil, Azərbaycandır. Və burada Skandinaviyadakı kimi 20 dərəcə şaxda olmur. Düzdür, bura Azərbaycandır. Ancaq insan canı acayanda -20 dərəcə şaxda da necə ki Norveçdə olur, 2-3 dərəcə istidə də necə ki Azərbaycanda baş verir, acıyır. Amma insan insan olmalıdır. Şimalda da, cənubda da, istidə də, soyuqda da. Sonda isə bir fərziyə Dəqiq ki, bu vəlaçadan istumuzun canını acıyacaq insanlar məmləkətimizdə çoxdur. Sadəcə olaram, onlar bu gün çəkilmiş istin seçdiyimiz məkanlardan uzaq oldular. Və salam. Allah qəlbimizi düzləmaqdan qorusun.